Kişiler bir olmur atan balası. Qorxağı var, igidi var. Ama her kişinin ölenden sonra qəbri sağlamağa bir qara paltarlı kadına ümidi var. Sen ölende kim olacak gözlerini bağlayan? Kardeş mi olacak? Yad mı olacak? Bu dünyada seni en çok ağlayan, belki en çok ağlattığın kadın olacak. Gözyaşların yudukça baş taşını, qəbrin üstüne qurcalanıb deyəcəksən, ilahi, İllər boyu ağlattığım bu kadın görən necə saxlayıbdı bu qədər gözyaşını? Bir zəkərə nə saçını oxşamışam, nə gözünü silmişəm. Gözlərimə batır indi saçlarının ağdəni. İllər boyu bu kadına mən axı dərd vermişəm. İndi görən niyə çəkir dərdimi? Bu kadın başdaşımı öpüb sığallamaqdansa, yumruğu ilə döysə, döysə yaxşıdır. Qəbrim üstə oturub ağlamaqdansa, məni söysə yaxşıdır. Yeri, yeri qara paltarlı qadın. Kiri, kiri qara paltarlı qadın. Başdaşımı bəsti bastım bağrına. Bütün məni ağlayanlar kiridir. Sən də kiri, qəbrim damır. Ağlama, ağlama. Bravo. Tarlı kadın. Zor.